Ama suret meselelerinde hemen yalnızca bize tenasubu bilmek kifayet edilir. Adem orta mektepten bildiğimiz tenasub. Yani bütün suret meselelerinin 95 faizini, 96 faizini diye ki tenasubden halleniyordur. Hatta ele suret meseleleri var ki, yani suret meselesi dediğim zaman bu madem suretinin hesaplanmasıdır, printerin tab suretinin hesaplanmasıdır. Bazen bakançım da görmüyor olur. Bir təxmini 7-8 tane sual tertib eləmişim. O suallar üzerinden ben izah etmeye çalışacağım bugün mevzunu. İlk başta dediğimiz gibi de bütün mevzularda test izahı en önemli noktadır belə deyək. Modemin ötürülme sürati 5 megabit saniyedir. Ve ola bilər ki, arada öz sualımın səhvini de tutabilirim. Çünkü belə deyim, çok kısa zamanda hazırlanıbdır. Vaxt cəhətdən biraz yoxdur ona göre. Modemin ötürülme sürati 5 megabit saniyedir. Bakın bu ötürülme müddəti sürati dediğimiz zaman yani bu ne için nədədə tutulur? 5 megabit saniye yani bir saniyede 5 megabit ötürebilir. 5 megabit ötürebilir. Suallarda mənə rast gəlmiyib. İndi yeni modeller çıxır. Megabit dəqiqə de versə burada biz mütləq baxırıq. Sualın davamında bizden dəqiqə de mi istəyir? Yoxsa saniye de mi istəyir? Ona uygun kararımızı veririk ki hansından götürməliyik. Baxın burada yine oxuyaq. Modemin ötürülme sürəti 5 megabit saniyedir. 15 saniye ötürən informasiya miqdarını kilobaytla, megabaytla, baytla hesablayın. Burayı bir silim ben birinci. Birinci onu bilməliyik ki, bəzən müəllimlər, şagirdlər mega bitlə mega baytı karıştırırlar. Bunu karıştırmak olmaz. Bunlar birbirinden farklı anlayışlardır. Yani mütləq bu şeye dikkat edilir. Tənasubu ne cür qurur? Saniye veya da vaxt. Böyle bir yazını yazırız. Digər tarafta da ölçü vahidi. Yazar ölçü. İndi baxın. Nedir? Modemin ötürülme sürəti 5 megabit saniye. Yani bir saniyede 5 megabit ötürür. 15 saniye ötürülen informasiya miqdarını istəyir bizdən. 15 saniye ve sıra yazma diyor. 15 saniye tabii ki vaxtın altından ölçünün altına. 15 saniye ne kadar olar? X kadar. Bakın belə sonra çarpaz vurma metodundan istifade edirik. Bir vurulsun X beraberdi 5 vurulsun 15. 75 megabit. Artık biz buradan 75 megabiti aldıktan sonra bəs nə iş görürük? Bu zaman bize talep olunan ölçü vahidine değişir. Şimdi 75 megabiti değil, kilobayta çevir. Yazar 75 megabit beraber. Bunu kilobayta çevirmek için 75 olduğu kimi qalasıdır. Megadan kiloya keçende ne iş gördük? Megadan kiloya keçende bir dakika, kimse nesil demeyi el kaldırıp yoksa mənə hile gəlir. Yani bir dakika, eğer el kaldırmışsa da zahmet olmasa gözlüyeş. İndi burada yine ölçü vahidlerimizin ardıcıllığını yazar. Bit, byte. Bunu heç vaxt mən bilirəm deyib tərk eləmiyim. Bax bu hissəni. Bit, byte, kilobyte, megabyte, gigabyte. İndi megabyte'dan neye keçirik? Kilobyte'a. Megabit'ten daha doğrusu. Megadan kiloya keçəndə baxın, böyükdən kiçiyə nədir? Vurma qaydası. Vurur neçəyə? 2 üstü 10'a. Artıq aldığımız bak bu cavab burası oldu, birinci hissəsi oldu kilo. Bitdən də bayta keçəndə, baxın, bitdən bayta, kiçikdən böyüyə bölürük. Neçəyə? 2 üstü 3'ə. Cavabım olur 75, vurulsun 2 üstü 7 kilo bayt. Elə bu formada da çox güman ki, verəsin. Sonra 75 megabiti, biz artıq 75'i almışıq. Təkrar olsun diye bunları da yazmışam. Megabayta keçəndə, yenə mega olduğu kimi qalı, bitdən bayta keçəndə bölməliyəm neçə? 2 üstü 3'ə. Yenə o 75 bölünsün 2 üstü 3 megabayt. Bayta kestiğimiz zaman nə iş görərik? Mən belə yazaram. 75 bizim bir yazımız var yazıdadırsa. 1 kilo bitimiz 2 üstü 10 bitdi. 1 megabitimiz 2 üstü 20 bitdi. İndi megabit yenə bura 1 yazmaq olar da 75 vurulsun 1 megabit yazmaq olar. 75 olduğu kimi qalır. Vururam 2 üstü neçəyə? 2 üstü
20'ye cevabımı alınıb bitdim. Bitdən də bayta keçəndə bölürəm neçə 2 üstü 3'e. Cevabım kalır 75 vurulsun. 2 üstü 17 bayt. Bakın bu bizim birinci sualımızın izahı. Bu sualla izahla bağlı anlaşılmayan bir yer varsa el kaldırın zahmet olmasa. Tamam. Deməli heç kimdə heç bir sual yoxdur. Keçdik ikinci suala. 32 kilobayt informasiyanı 16 saniyə ötürmək üçün modemin sürəti nə qədər olmalıdır? Baxın. Yenə burada nə vaxt, zaman, nə istəsək yaza bilərik. Ölçü nə qədərdir? 32 kilobayt informasiyanı 16 saniyə ötürmək üçün. Vaxt 16 saniye geçsin. Neyi tapın? Modemin suretini. Modemin sureti 1 saniyede ne kadar olmalıdır? X kadar. X beraberdi. Çarpaz vurma yerine de 32 bölünsün 16 beraber 2 kilobayt. İndi artık değişse byte falan neyse bir ölçü vahidini değişmeye talep edersin. Bu zaman değişir artık. Burada çok uzatmayayım diye yazmamışım. Demek ki modemin sureti ne kadar imiş? 2 kilobayt saniye. Mademin suretiymiş. Geldi üçüncü suala. Buradan yazalım. Müeyyen bir informasyonu modem 32 saniye ötürür. Mademin suretini iki defa artırıp gönderilen informasyonu iki defa azaltsa hemen informasyon neçe saniyeye göndermeyi olur. Demeli burada ne iş görürük? En rahat usul, en böyle bizim işimize yarayacak usul. Özümüzden müeyyen bir informasiya verir. Müeyyen bir informasiya dediği yani istenilen bir informasiya. Ne kadar ötürülür? Bu müeyyen bir informasyonu madem 32 saniye ötürür. Bu 32 kilobayt olsun mu? 32 kilobayt 32 saniye ötürülürse saniye karşısından ya. Bes 1 saniye neçe kilobayt ötürer? X kilobayt. X beraber 32 bölünsün. 32 beraber 1 kilobayt saniye. Deməli, modemimizin sürəti nə qədər imiş? 1 kilobayt saniyə oldu modemimizin sürəti. Sonra, indi nə deyir? Modemin sürətini 2 dəfə artırıb. Bax, modemin sürəti 2 dəfə artsa, 1 kilobaytlı saniyədə nə qədər olur? 2 kilobayt, yəni 2 kilobayt 1 saniyədədir. Modemin sürətini 2 dəfə artırdım. Göndərilən informasiyanı 2 dəfə azaltsaq. Gönderilen informasiya ne kadar idi? Bak müeyyen 32 saniye 32 kilobayt demiştik tabi. Şimdi bunun hacmini iki defa azaldıram. Neyse olur? 16 kilobayt. 16 kilobayt. Hemen informasiya neyse saniye göndermiyorlar. Yani bak bu hemen azaltılmış informasiya neyse saniye göndermiyorlar. X saniye. 2 vurulsun X beraberdi 16'ya. X beraberdi 8'e. Yani 8 saniye. Doğrusu. Bakın bu tipli suallar var. MİGA'da düşebilir, sertifikasyada düşebilir. Yani bak, var mı bundan bağlı bir sualınız? Varsa zahmet olmasa el kaldıraq. Mənim səsim gəlir mi? İlahi müəllimə, məni eşidirsiniz mi? Birden səsim getməz, nəsə başka bir problem. Tamam. Keçdik dördüncü sual. Printer geldi artık. Printer 2 kilobayt informasyonu 2 saniyeye çap edir. Bakın 2 kilobayt 2 saniyeye. Şimdi nedir? Unicode sisteminde kodlaştırılmış 64 simvoldan ibaret olan metni neçe saniyeye çap etmiyorlar? Demeli haşı tapırıq buradan. Haş beraberdi. Neye? H beraber Unicode sisteminde kodlaştırılmış diye. Yani 2 byte vurulsun 64'e. Bu ne kadar edilir? Edilir 128 byte. Neçe saniye diye tap etmiyorlar. Benim hacim 128 byte. Yazıram burada 128 byte. Neçe saniye? 2 saniye. Ama burada bir şeye dikkat edemeliyim. Neye dikkat edemeliyim? Burada kilobaytlandı, burada baytlandı. Burada da
2 vurulsun 2 üstü 10 vurulsun x yazdıran bakın çarpaz vurmada ele kilobayttan bayta getiren. Beraber 128 vurulsun 2'ye. Biraz rəqəm ne diyeyim ədəd eybəcər bir ədəd alınır. 2 üstü 8 alınır. Burada 2 üstü 11 alınır. Bu da ixtisar gedəndə 8'de 1 saniye kalır. Çok süratli bir şey alındı. Yani esas mesele meselenin mantığını başa düşmek. Bundan bağlı mesela bir sual var mı? Sual varsa el kaldıraq zahmet olmasa. Tamam. Kestik 5. suala. Görüp neyse sual tarif edilmiş. Yani 7 sual. Maddenin sürati 64 kilobit dəqiqədir. 1024 megabit informasiya neçə saniyəyə göndərmək olur? Baxın. 64 kilobit amma dəqiqə. Deməli 64 kilobit. Nə yazıram bura? Deməli dəqiqədə 64 kilobitsə bu 60 saniyəyə gedir deməkdir. 1024 megabiti deyir nə qədər vaxta göndərmək olur? 1024 megabiti olar x saniyəyə göndərmək. 64 kilobiti yazıram. 64 vurulsun 2 üstü 10 bit. Yine 60 saniye yazıram buradan. 1024 de yazıram. 1024 vurulsun 2 üstü 20 bit. Burada yazıram x. X beraberdi buradan. Çarpaz vurmada. 64 vurulsun 2 üstü 10 vurulsun x beraber daha doğrusu. Neticeye? 1024 1024 vurulsun 2 üstü 20 vurulsun 60. Buradan x beraberdi. 2 üstü 30, 2 üstü 10 kim yazdım bunu? Bu da 2 vurulsun 60'a, bölünsün 2 üstü 16'ya. Bu da beraber neye? İktisarlar var burada. 60 vurulsun 2 üstü 14 saniyeye göndermiyorlar. Artık burada ben bunları hesaplamaktan meşgul olmuram. Esas mesele bizim burada mantığını başa düşmemiz bu sualın. Var mı bu sualdan bağlı mesela fikir, mesela bir anlaşılmayan yer? Zahmet olmasa el kaldırak diye. Tamam. Geçtik. Altıncı sualı. Bu altıncı sual biraz uzundu. Biraz yer atsak. Altıncı sualda diye ki. Diye ki 50 64 megabaytlık faylı kiloya göndermelidir. 50'nin modeminin upload sürati 32 kilobit saniyedir. Kiloyun modeminin download sürati ise 8 kilobit saniyedir. 50'nin gönderdiği informasiya kiloyun kompüterine saniye yüklenir. Gecikmeler nezara alınmıyor. Bu sual son illerin suallarındandır. Upload nedir? Download nedir? Bakın ben tutar ki buradan size her hansı WhatsApp'tan biz gönderirik mesela. Mesela şimdi ben gönderirim size bir PDF. Bu ben upload suretimdi. Yani gönderme suretimdi. Göndermeyim daha doğrusu. Sizin onun üzerinden vurup telefonunuza yüklenmeyizse download yükleme demekti. Yüklemeler demekti. Odu. Bakın şimdi elindeki 64 megabaytlık faylı kiloya gönderme. Elinin modeminin upload sureti 32 kilobit saniyedir. Şimdi birinci hesaplayacak göre elinin modemi neçə saniyeye onu özünden karşı tarafa gönderir. Demeli 64 megabaytı tabii ki x saniyeye ama 32 kilobaytı 1 saniyeye gönderir. Şimdi burada yazabilirim mi ki 32 vurulsun x beraber 64 vurulsun 2 üstü 10. Çünkü megabayttan kilobayta geçmeliyim. Her ikisi eyni ölçü vahidinde olmalı. Bunu nəzərə almalıyıq. Bunu yazdıq belə. Yazdıq belə. X bərabərdir. Burada ixtisar olar. Burada 1 qalar. Burada 2 qalar. 2 üstü 11. O da bərabər 2048 saniyə. Baxın. Əlinin kompüterindən və yaxud telefonundan bu fayl çıxdı. 2048 saniyəyə getdi. Çatan kimi. Baxın. Bəzən biz WhatsApp'ta da avtomatik yükləməyə qoymuruq. Mesela ben bütün faylları dondurmuşam ki. Gələn bütün gruplardan falan. Ancaq özüm lazım olanları yükləyim. O bize yüklenmir ki, bir internetimizin suretinden hasta olarak yüklenir bize. Bazen öyle fail var ki, göz kırpımında nanosaniyede yüklenir. Öyle fail var, dakikada yüklenir.
Artı bu download sürəti. Gülayın modeminin download sürəti 8 kilobayt saniyədir. Əlinin modemin göndərmə sürətindən 4 dəfə azdır. İndi ölçü yenə həmənki ölçüdür. Bax, bəzən suallarda verə bilər. Göndərilən zaman 20% arxivləşir. Bu zaman nə arırıq? Biz arxivləşdirilmiş nəzər alırıq. Məsəl üçün, burada deseydik ki, 20% arxivləşib. Biz 64-ü yox, 64 100% idi. 20% arxivləşməsi 80 olardı. Buradan x-i tapardıq biz. 80% 20% arxivləşdirilmiş cavabını. Artıq biz də bunu istəmir deyə eləmirik. O şeyləri də nəzərə almaq lazım. İndi 64 megabayt Gülayın kompüterinə düşür neçə saniyə? X saniyə. Amma 8 kilobayt düşür neçə saniyə? 1 saniyə. Yenə 8 vurulsun x bərabərdir. 64 vurulsun 2 üstü 10'a. X bərabərdir. Burada 1, burada 8. 2 üstü 13'e, o da beraber 8192'ye. Demeli, cəmi neçə saniye deyir, yüklənər? Ümumi olarak deyir ki, mən deyirəm ki, bax, mən göndərdim. Mən göndərdim deyəndən sonra 2048 saniye məndən çıxır. Cuaya çatdı və onu yükləmək üçün artıq qəbul elədi. 8192 saniyədə onu da çəkir. Ümumi olarak nə qədər oldu? 8192 üstəgəl 2048. Burada 0 yazarıq bir yadda. 9'dan 4. 13 bir yadda 14. Bir yadda 1, 2, burada 10. 10.240 saniye. Cevabım oldu bu. Bu gecikmeler nedir? Bazen suallarda görmüşüm ben. Deyir ki, mesela için, madem upload süresinden göndermeden sonra 3 saniye, 10 saniye, 20 saniye, hansısa bir saniye gecikir. Mesela için bir benden çıktı, benden çıktı, 3 saniye sonra karşı tarafa çattı artık. O gecikmeni de eğer verirse orada nəzərə alıp bu saniyelerin üstüne gelmek lazım. Bu sualdan bağlı kiminse nəsə karanlık kalan bir yeri varsa zəhmət olmasa buyursun. Tamam. Yoxdur, ne güzel demeli. Herkes artık bu sualların məqsədini başa düşübdür. Printerin çap sürəti 80 simvol saniyədir. 8, 8 daha doğru. Çap sürəti 8 simvol saniyə. Yəni bir saniyədə 8 simvol çap edir. Bak, belə yazıq. Bir saniyə 8 simvol. ASCII-də kodlaşdırılmış və həcmi 128 kilobayt olan informasiyanı neçə saniyəyə çap etmək olar? ASCII'de kodlaşdırılıbsa i bərabərdir. I bərabərdir 1 byte. 1 byte. Ümumi olarak deməli simvol vurulsun i bərabərdir. H düsturumuzu hesablayırıq biz. Simvol sayı x'di bilmirəm isə simvolsa vurulsun 1 bərabər 128 vurulsun amma 2 üstü 10'a. Çünki burada byte'dandır. Burada byte'a keçirmək lazım. Cavabım olur nə? 128, 2 üstü 17'dir. Bir saniyede 8 simvolsa benim artık neyse simvolum var. 217 simvolum var. Burada da demeli 217 de 217 simvolu x saniyede. X beraber 8x beraber 217'ye x beraber 217 bölünsün 8'i 203 kim yazarım? Bu delil 214. Bu da beraber 16.384 saniye. Bu da bizim bu cevabımız. Görün var mı yine birden kalmış olur. He, kalmadı artık. Bakın bu bizim surət meselelerine yanaşma tərzlərimiz. Bunun nəzəri olarak heç bir məlumat yoxdur. Bunlar haqqında ümumiyyətlə nəzəri olarak nə bilmiyorlar ki, ancaq surəti hesablamalıyıq biz. Sadəcə müxtəlif düsturlardan, farklı düsturlardan istifadə edirik, ölçü vahidlərinin dəyişdirilməsi düsturlarından istifadə edirik vs. Sual yoxdursa bununla bağlı mən istəyirəm ki, keçək digər mövzumuza. Qalan mövzumuz. Bunu bağlayaq. Rəqəmlərdən ədəd düzəltmək mövzumuz budur. İkinci mövzumuz. Əslində, arxivləşdirmənin də mən keçəsiyəm sizə. Suallar da yetərincə var. Çox güman ki, suallar bugün bitirə bilməyəcəyik, amma olsun, problem yoxdur. Vaxtımız da kifayət qədər var.
Heç bir sıkıntı yoxdur. Deməli, rəqəmlərdən ədəd düzəltmək. Rəqəmlərdən ədəd düzəltmək, belə deyək ki, hamının qorxulu yuxularından da deyim, yoxsa çətin gəldiyi birisi deyim və çətinləri var həqiqətən. Amma yəni bizə informatika müəllimlərinə, informatika istədən gedən abituriyentlərə düşəsələr çox rahatlardır. Yəni biraz sadəcə biraz düşünmək, biraz düşünmək. Bir de görürsünüz elə bir yerdə belə deyim ki, səhv edirik ki, bu suallarda. Deyirik ki, mən onu niyə nəzərə almışam? Adi bildiyimiz bir şeylərdir. Gəlin başlayaq. Burada neçə sual görün. Burada da 8 sual. Və kifayət edir. Və bu hərflərdən heç bir fərqi yoxdur. Onu da yadınızda saxlayın. Burada rəqəm olmasın, hərf olsun. Burada rəqəmdə bir dənə sıfır görəndə ehtiyatlı olun. Bax sizə deyim mən. Sıfır görəndə çox ehtiyatlı olun. Sıfır həmişə çaşdırıcı mövqedədir. Sıfırdan heç bir ədəd başlamır deyə bu həmişə bizi çaşdırır. Yəni bunda bir dənə sıfırı gördüysə biraz ehtiyatlı olun. Deyək, burada açıq yer açaq. İndi bizə burada nə deyir? Bizə burada deyir ki, 0, 1, 2, 3, 4, 5 rəqəmlərini istifadə edərək neçə üst rəqəmlə ədəd düzəltmək olar? Baxın, biz neçə rəqəmli ədəd düzəldəsiysə, bax, belə xəttlər çəkək, qutucuqlar deyək, dairə çəkək, üç bucaq çəkək, fərqi yox, nə çəkir, çəkək. Mən adətən belə çəkirəm. Və deyir ki, rəqəmlərini istifadə, neçə üst rəqəmli ədəd düzəltmək olar? Mən burada neçə tane rəqəmim var? Baxın, 1, 2, 3, 4, 5 və 6 deyək rəqəmim var. Və 6 bu rəqəmdən mənim rəqəmim, ədədim neçə ilə başlaya bilməz? Təbii ki, deyir ki, sıfırdan başlaya bilməz. Bəs neçə haldan başlaya bilər? 1, 2, 3, 4, 5 haldan başlaya bilər. Bak, buraya yazırıq 5. Bura yazdığımız bu 5 ədəd olaraq 5 deyil ha. Bu nədir? Bak, 1 də ola bilər. 2 də ola bilər. 3 də ola bilər. 4 də ola bilər. 5 də ola bilər. 5 haldan biridir. Bak, bu 5 hal, bak, bunların sayıdır. Bak, bu 5, bu 5 deyil. Bunların sayıdır. Ola bilər mi? Ola bilər. Burada bəs neçəsi ola bilər? Burada mı hamısı ola bilər? Mənə heç bir şərt qoymur ki, məsəl üçün demir ki, tək olsun, küt olsun, belə sözlərdən istifadə eləmirsə, artıq işim çox rahatdır. Hətta mən zənn edirəm ki, bu sual düşsə, bu tipli sual düşsə, sertifikasiya maksimum belə düşə biləriz. Təkinə, cütünə incitməz müəllimləri. Bura altısını da yaza bilirəm. Nədə o altıdan ədər? 0, 1, 2, 3, 4, və 5. 6 halın hamısından bir dəfə yaza bilərəm. Bir dəfə yaza bilərəm. Bax belə deyək də 123 yazıram. Bax bir halındandır. Bax bu 1 5 haldan biridir bu. Məsəl üçün bura sonra nə yaza bilərəm? 223 yaza bilərəm. Bu ikinci hal. 323 yazaram. Bu üçüncü hal. 423 yazaram. Bu dördüncü hal. 523 yazaram. Bu beşinci hal. Bax bu hallar. Və burada eyni bundan bərabər yəni yalnız başda sıfır ola bilməz. Qalanlar nədir? Yenə 0, 1, 2, 3, 4 və 5. Deməli 5 hal burada, 6 hal burada, 6 hal da burada. Bunlar bir-birinə vurur sadəcə. 5 vur 6, 5 vur 6, 30, 30'u 6'ya vuranda eləyir 180. Aydın da mı? Var mı bundan bağlı sual? Varsa buyurun. Çünki müəllim, baxın, birinci halda sıfırı götürmədik deyə 6'dan 5'in götürdük. Düzdür mü? İkinci yerdə sıfır da yaza bilər ya. Buna görə sıfır da bərabər 6'dır. Başa düşdünüz yoxsa? Buyurun abi. İkinci de. Yok bu bunu ayrı. Bu ikinci, bu üçüncü halın sıfırdı. Fikir verin buradan gel. Bu üçüncü halın sıfırdı. Bunlar farklı. Bak böyle. Bəli. Ortada sıfır yazabiliriz. Tamam mı? Düzdür mü? Orta sıfırdan istifadə edebiliriz. Ama beşten, bəli, sıfırdan en başta istifadə edebilmeliyiz. Ona göre onu yazalım.
Siz de sağ olun. Bakın benim. Gelin bir de yazın. Peki buranı sileyim. Deməli. Benim 3 rəqəmli deyəndə bak bir birinci rəqəm bu olsun, ikinci rəqəm bu olsun, üçüncü rəqəm bu olsun. Düzdür mü? Bak bu rəqəmlərin yeridir. Sanki fikirləşin ki 123. Birinci rəqəm, ikinci rəqəm, üçüncü rəqəm. Belə xəttlərdən ifadə elədim. Mənim burada neçə dənə ədədim var? 6 dənə rəqəmim var. Ədədim yox, 6 rəqəmim var. Düzdür mü? Bu 6 rəqəmdən Namiq müəllim, sualım sizə. Bu 6 rəqəmdən neçəsini burada birinci yerdə istifadə edə bilərəm? Nə deyə bilərsiniz? Ay sağ olun. Əla. Sıfırdan başqa hər bir neçə hal olur? 5 dənədən birini istifadə edə bilərəm. Düzdür? Bax 5 dənəni yazdım bura. 5-indən biri götürdüm. İkinci də bəli sıfırda istifadə edə bilirik deyə bura 6 yazıram. 3-də də sıfır istifadə edə bilirik. Al. Mənə heç bir şərt verməyib. Baxın, təkrarlanmasın demir. Cüt demir, tək demir, heç bir şey demir. Heç bir şey demir. Standart gelir. 5 tane haldan birinci yerde istifadə edə bilərəm. 6 tane haldan ikinci yerde istifadə edə bilərəm. 6 tane haldan da üçüncü yerde istifadə edə bilərəm. Bunların da hamısını bir-birinə vururuq. Bu ehtimal dərsinə aid olur buralar hamısı. Yani biz sadece halları tapandan sonra bir-birinə vurmaq. Eğer bir neçə hal üzrə indi qarşına gələcək. Tutaq ki, bu halı yazmışıq. Aşağıda təzədən bir tane daha hal var. Bunları da bir-birinə vurduqdan sonra bu iki halı topluyorum. Bu iki halı topluyorum cevaplarını. Burada edilir 180. Aydındım müəllim. Allah. İndi geldi ikinci suala. İkinci sual biraz farklı. Baxaq. Deyir ki 0, 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə edərək rəqəmləri təkrarlanmayan neçə 3 rəqəmli ədəd düzəltmək olar? 0, 1, 2, 3, 4, 5. 3 rəqəmli. Baxın birinci rəqəm. İkinci rəqəm, üçüncü rəqəm. İndi. Mən sizə yenə də bak, sual verirəm. Burada bizim 6 halımız var. 6 halımız, 6 rəqəmimiz var. 6'dan yalnız bu sıfırı bak başta yaza bilmərəm. Yalnız bu sıfırı. Qalan 5 tanesini yaza bilirəm. Və mənə rəqəmləri təkrarlanmayan deyir. Bak buna fikir verirəm. Mütləq rəqəmləri təkrarlanmayan. Bu zaman. Bu 5'ten biri bura yazıldı. 5'ten biri bura yazıldı. Bura ben evvel 6 hal yazabilirdim. Doğrudu mu? 6 hal yazabilirdim. Ama indi bura 6'nı yazabilmem. Niye? Çünkü o 6 haldan biri artık burada yazılacak. 5'ten biri götürüldü. Burada 6'dan biri olduğu için buraya yazacağım 5. Tutak ki bura 1 yazdı. Bakın 1 yazdı. Öyle mi? Burada 0, 1, 2, 3, 4, 5. Tutaq ki, mən başlayan bir yazmışam bura. Birden başlayan rəqəm yazıram. Ədəd yazıram daha doğrusu. Ədəd yazıram. Ve bu birden başladığı, deyirəm bu bir burada təkrarlanmasın. Ona göre bu biri artık götürə bilmərəm. Fikir verin, götürə bilmədiyim için yerde ne kalır? 0, 2, 3, 4, 5. Neyse ne kaldı? 5 tane rəqəm kaldı. Yazdım bura 5 tane. Tutaq ki, bura 0'ı da yazdım. Yerde kalmış ne kalmıştı? 0, 2, 3, 4, 5 kalmıştı. Tutaq ki, bura 0 yazdım. Sıfırı yazanda bak bu təkrarlanmayan dediği için sıfırı artık buraya yazabilmərəm. Ona göre bunu buradan silirəm. Yerde neçə halım kaldı? 1, 2, 3, 4 halımda təzdən qayıdıb yazıram. Bu da eləyir neçə? 5 vur 5, 25 vur 4, 100 halda bunu yazmaq olar. Varsa sual buyurun. Çox güman ki da var. Yani utanmayın, çəkinməyin. Hamımız öyrənmək üçün gəlmişik. Namiq müəllim, bunu başa düşdünüz bak bu sualı. İmeyin bak ikinci sualı. Əla. Keçən üçüncü sual o zaman. Ha, üçüncü sualda bakın cüt deyir. Artık tam her şey değişti burada. Deyir ki 0, 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə edərək neçə üç rəqəmli rəqəmləri təkrarlanmayan cüt ədəd düzəltmək olar?
Rəqəmləri təkrarlanmayan hətta. Neçə rəqəmləri təkrarlanmayan. Sıfırdan olduğu üçün, baxın, cüt rəqəm, ümumiyyətlə gəlin belə yazaq. Cüt rəqəmlərin sonu neçədən qurtarmalıdır? Sıfırdan, 2 ilə və 4 ilə. Bax, bu sualda 0, 2, 4 ilə qurtarmalıdır. Doğrudur mu? Və mənim 3 rəqəmli dediyi üçün yenə xəttlərimi çəkirəm. Bax, bura xətti çəkirəm, bax, düz burada. Deyək, bu 2-ni biraz aşağıdan yazın. 2-dən 4-ü fərqli yazın biraz. Bura yazaq. 2. Bunları da sonra ayıraq buradan. Bak, bu formada ayıraq ki, bir çaşdırmasın. Bunu da buradan ayıraq. Bu da 4. Bak, bu sıfır nədir? Cüt rəqəm dediyi üçün. Cüt rəqəm dediyi üçün sonu sıfırdan bitsin deyirəm. Bak, birinci halıma baxıram. Bu birinci halım olacaq. Bu ikinci halım olacaq. Üçüncü halım olacaq. Nəyə görə buradakı üç halı götürdüm? Çünki sıfır, iki və dört. Sonu cütləməni cütə aparan üç tane hal var. Ona görə bak, buradakı üç halı yazdım. İndi çok dikkatle bakıram buraya. Bu sıfır burada olmağı bu daha neçə haldır? Bu bir haldır. Da sıfır neçə tane rəqəmdir? Bir tane rəqəm. Biri yazdım bura. Bu sıfır buradan geçse eğer bir, iki, üç, dört, beş tanesi kalır mı? Beşini yazabilirim mi bura? Yazabilirim. Tutsak ki beşinden birini yazdım da bura. Beşinden bir, tutsak ki biri yazıram. Bu bir de getdi. Rəqəmlər çünkü niye tekrarlanmasın deyir. Yerde neçəsi kalır? 2, 3, 4 ve 5. 2, 3, 4 ve 5. 5'e göre 2, 3, 4 ve 5 demeli neçə tane deyir? 4 tane. 5 vurulsun 4, vurulsun 1. Demeli 20 hal burada ol. 20 hal burada ol. Sonra indi düşürüyor aşağı. İndi bak, burada 2 halın olması, 2 hal, 2'nin yazılması. Bura bir hal. Yani sonda hemşe iki olacaksa bir halımız var da hele. Sonda hemşe iki olacak. Şimdi bak, burada bir tane dikkat olması yeri var. Bak, ona göre dedim sıfır olanda mütləq çok dikkatle bakırız sıfır olanda. Maksimum dikkatle bakırız ki özdeki cevaplarda da verirler. Saçtırmak için müəllimler yazırlar cevaplarda. Hatta bu test şeydendi. Kodera kitabından. Onu da nəzər alın. Bak, bu imende bu test Kodera kitabında görmüşüm. Oradan yadımda kaldı. Ve bura yazdım 2'yi bir hal. Bak, 2'nin üstünden xətt çektim. 2'ni götürebilmərəm bu. Ve bura 0'ı da götürebilmərəm. Çünkü baş sıfırdan başlayabilmez. Bunu da üzerinden xətt çektim. Oldu ne? Burada oldu artık 4. 1, 2, 3, 4. Olar mı? Olar. Ama burada ben 0'ı götürebilirim. Şimdi buranı yeniden silirəm. Bak, dikkat edin. Dikkat edin. Bura 2'ni götürdüm. 2 getdi. Burada her hansı bir rəqəm, tutaq ki 5'i götürdüm. Yerdən istənə hal qalır. 1, 2, 3 hal. Düzdür mü? Ama he, bir de var. 4 hal daha doğrusu. 1, 2, 3 ve 4. 4 tane hal qalır. Bak, yazdım bura 4. 4 vur 4. Vur 1 neçə eləyir? Eləyir 16. İndi geldim bura. Axırıncıya. Yani bunun üstünü temizleyeyim. Bu biraz çətindir. Çox duman ki suallar olasıdır ve başa düşməsə deyin, yeniden izah vereceğim. Sonu 4 olması yine burada bir hal bize bildirir. Sonu 4 olması. 4 var burada. Var. 4'ü istifade edebilmem burada. Biri gitti. Kaldı 5 tanesi. 5 tanesinden biri de sıfırdı. Yine bu 4'ü istifade 4 tanesi istifade edebilirim. 0 ve 4'e göre bu geride kalan 4'ü. 4'ten bir tutak 3'ü yazmışam bura. 3 de buna göre gitti. Geride kaldı yine neçe hal? 4 hal. Burada yazdım 4. 4 hal beraberdi neye? Bu da eliyi 4 vur 4 vur 1. Bu da eliyi 16. İndi bayağı ne dedik? Bunlar cemlenir. DG. Buranı temizleyelim. Rahat görünür rəqəmləri. 20 üstəcə 16 üstəcə 16. Bunlar 32 eliyir. Bu da eliyir 52. Mən ümumi 52 halda bunu yazmaq olardır. Buyurun abi. Ha, bir dakika Namık Bey. Bir dakika, bak, fikrinizi, bak, özür dilerim. 0-2-4. Süt rəqəmlər nədir Namık Bey? Ben ardınızı dedim. Sonu 2, 0, 2, 4, 6 ve 8 de biten ədədlər süt ədədlərdir. Düzdür mü? Ağaçsa bak, o 0-2-4'ü ona göre yazdık. Yani sonraki sualımız.
Bel sonu tekrarlanır tütede. Sonu tütede diye bir anlayış olabilir. Tütede danca anlayış olabilir. Bu sualda hele mi? Rege silek tezden yazık. Tamam. Hiçbir problem yok. Rıfane Mellim burada da diyorsa gelmeyeyim diye sen de dersen. Ben Rıfane Mellim yazmış ki duvarı başa düşmedim. Sefil emrem gelin bunu ünlü olarak kesip götürerek rahat işleyelim bir saniye. Deməli, baxın burada nə deyir? Deyir 0, 1, 2, 3, 4, 5 yoxsa bu. Buydu da bizim, hə buydu. Bağlımız. 0, 1, 2, 3, 4, 5 istifadə edərək neçə üç rəqəmli təkrarlanmayan cüt ədəd düzəltmək. Baxın, bir cüt ədəd nə dedik? Sonu, yazın buradan, sonu 0, 2, 4, 6 və 8 ilə bitən bütün ədədlər cüt ədədlərdir. Cüt ədədlərdir. Şimdi bizim verilen rəqəmlərin içinde ne var? Cütdən bitmesi için 0, 2 ve 4 var ki bizim ədədimiz cüt olsun diye. İndi sonu bu olmalıdır. Bize de burada üç rəqəmli ədəd deyir. Bak bu üçdən, bu üç dənənin heç birbirine əlaqəsi yoxdur. Ha. 0, 2, 4. Neçə halımız var? Bu rəqəmlərdən düzələn ədədlərin cüt olması üçün. Üç halımız. Bir hal, iki hal, üç hal. Deməli sonu, baxın bura yazırım. Sonu sıfırla, sonu iki ilə. Burada yazıram sonu neçə ilə? 4 ilə bitən. Ədədlərimi de yazıram. 0, 1, 2, 3, 4 və 5. Bunu da belə yazdım. İndi 3 rəqəmli ədəd dediyi üçün bax burada 3 tane xanalarımı çəkirəm. Hərəsinə. Baxın. Sonu 0 deyirsə, bayaq deyirdik ki, ha, 0-la bitə bilər, 1-lə bitə bilər, 2-lə bitə bilər. Sonra 3 ile bitə bilər, 4 ile bitə bilər, 5 ile bitə bilər. Deyirik sonu neçə dənə rəqəmdən bitə bilər? Neçə hal var idi? Bu zaman deyirik ki 6 hal. Bak bu 6 hal, bu 6 rəqəmdən biri olduğu üçün 6 hal var idi. Bak biz burada artık 6 hal demirik. Deyirik ki sonu yalnız 0 olsun. 0 neçə hal deməkdir? 0 bir hal deməkdir. Bak ona göre bura biz 1 yazırıq. Ona göre biz bura bir hal yazdık. Sonu sıfırla bitmeyi bir hal. İndi sonu sıfırla bitir. Evvel neyle başlayabilir? Birle, iki ile, üç ile, dört ile, beş ile. Neyse denedi? Bir, iki, üç, dört, beş tane de sayı var. Beş haldan biriyle başlayabilir. Beş halda ona göre yazdık burada. Sonra bu beş haldan biri buraya yazıldı mı? Yerde kaldı bak burada bizim 6 halımız var idi. 6 hal. 0'dan 5'e kadar 6 halımız var idi. Bakın 0'a göre 1 hal gitti bura. Kaldı 5 hal. Bu 5 haldan biri de yazıldı bura. Kaldı neçə hal? 4 hal. Çünkü biz tekrarlanmayanlara aktarıyoruz. 0 bak bura gitti. Tutaq ki bura 1 yazırım. Bir de bura git. Neçə hal kalır ki? Burada bir olmasın, sıfır olmasın. Neçə olabilir? 2, 3, 4, 5. 4 tane hal olabilir. Bak. Öyle. Burada olur 20 tane. Şimdi sonu 2 ile biten. Sonu 2 ile biten. Gene bu bir hal demek. Sonu 2 ile biten. Bak buraya yazın bir hal. Sonu 2 ile bitirse bak bu 2 buradan gitti. Tekrarlanmasın değil. Ve sonu 2 ile değil. Sonu 2 ile. Bunun evveline biz neçə yazabiliriz? Bak bura biz neçə yazabiliriz? Artı bak burada sıfır olduğu için diğerlerini burada yazabilirdik. Şimdi burada
Bayaqdan bura 2 yazabilirdik birinci hal üçün. Birinci vəziyyəti almaq üçün. Bura 2-ni yazabilirdik. Amma artıq 2-ni bura yazdıq axı. Bu ikinci vəziyyətə yazdığı 2-ni. 2-ni bura yazdığımız üçün, bak bura yazdığımız üçün. Biz 2-ni de bura, 2-nin bir halı buradan getdi. 2-nin, ümumiyyətlə, rəqəmlərin bir halı buradan getdi. 2-nin yox. Ve sıfırı da başa yazabilmediğim için bir halda buradan gitti. Yerde bura ne yazabilirim? Sıfır yazabilmem, iki yazabilmem. Bir, üç, dört, beş. Neyse ne? Dört tanesini yazabilirim. Dört tanesini yazdım bura. Dört tanesini yazdım bura. İndi. Bak bura artık ben sıfırı yazabilirim istesem. Başa sıfır yazabilmezdim daha. Ona göre bak bu sıfırın üstündeki hattı pozuram. İkini bura yazdım tutak için. İkini yok. İkini yazabilmem çünkü iki sondadır. Biri tutak ki bura yazdım. Bak bu biri bura yazdım. İki de sonda var. Bu iki hal getti. Bu ortaya da şey, ben ne yazabilirim? Bir yazabilmem bura. Bir de iki yazabilmem. Sıfır yazabilirim, üç yazabilirim, dört yazabilirim, beş yazabilirim. Demek ki dört hal da burada. Şimdi sonu dörtle biten. Dörtle biten yine bura bir hal. Bir hal. Değil, bunu da üstünü temizleyeyim. Tezden yazın bunu. Sıfır, bir, 2, 3, 4, 5. Bu 4 burada bir halı əvəzilədi. Bak 4 getdi. 4 yaza bilmərəm. Başlıqda olduğu üçün 5 de yaza bilmərəm. Bura 5, 4 ve 0 yaza bilmərəm. Neçə qalır? 1, 2, 3, 4 hal. 4 haldan birini götürüp yazacağım bura. Ama ortaya 0 yazabilirim diye bu 0'ın üstündeki xətlərimi silirəm. Yeniden 0 qaytarıram. Ve 4'ü bura. 4'ü bura. Bir hal bura. Ve bu yerde kalan 1, 2, 3, 4, 5 taneden biri bura. Tutak ki 5 yazdım bunu. 5'i de yazmış ama bura artık 5 de yazabilmem. 0 da yazabilmem. 4 de yazabilmem. Ne yazabilirim? 0, 1, 2, 3. Neti hal? 4 hal. Bunlar da vururam. Bunlar da 16 tane eliyorum. Yani. Bunlar da 16 tane eliyorum. Ve sonda 20, 16 ve 16'ı cemleyirim. Bu da eliyor. Bize 52 cevabını verir. Şimdi aydın oldu müəllim size. Evet. Yok yok, toplamaydı müəllim. Orada da toplamaydı. Toplama. Yani, hamısını toplamaydı. Ha, buradan silmişi ya artık. Bakın iki hal mesela için bir vəziyyət, iki vəziyyət dediyse yazılırsa bunlardan aldığımız cevapları cəmləyirik. İkisinden aldığımız cevapları cəmləyirik. Geçen dördüncü sualımıza. Ya. Dördüncü sualdan bizden ne istiyor? Deyir ki, 3, 4 ve 8 rəqəmlərindən istifadə etməklə 8 rəqəminin təkrarlanmadığı neçə ədəd düzəltmək olar? 3 rəqəmlədir. Baxın, 3 rəqəmlədir. Birinci, 8 rəqəminin təkrarlanmadığı deyirsə, gəlin belə deyək, 8-i tutaq ki, buyurun Yaşan Bey. Yaşan Bey, el kaldırdı. Nasıl demek istiyorsa buyurun deyin. Yoksa devam edeyim. 3, 4 ve 8 rəqəmlərindən istifadə etməklə 8 rəqəminin təkrarlanmadığı neçə 3 rəqəmli ədəd düzəltmək olar? Baxın, 8 həm başlar başlaya bilər. Sonra 8 həm ortada ola bilər. 8 həm sonda ola bilər. Düzdür mü? 8-dən başlasın, orta rəqəm 8 olsun, son rəqəm 8 olsun. Bunun 8-dən başlamağı neçə haldır? Bir hal. Bir dənə rəqəmdən istifadə edə bilər. 3 və 4 təkrarlanmayan, nə deyir? 8 rəqəminin təkrarlanmadığı deyir. Digər rəqəmlərdən işi yox. Ona görə nə iş görürəm? Yerdə qalır 3 və 4. 3 və 4-dən 2 hal bura, 2 hal da bura. 1 vur 2 vur 2. Cəmi neçə eləyir? 2 vur 2, 4. Yenə burada 2 haldan birini buraya yazabilirim. Burada bir hal yazırım. Burada iki hal yazırım. Bu da eləyir 4. Burada yine bakın. İki hal. İki hal. Burada bir hal 8 olduğu için bu da eləyir 4. 4 üstte gel 4 üstte gel 4. 12 eləyir. Cevabım 12 mi? Xeyr. Ha, cevabım niye 12 değil? Çünkü mənə 8'in təkrarlanmadığı deyir. 8 istifadə eləməmiş de yazabilirim. 3 rəqəmli bir dənə ədəd yazaram. Yalnız 3 ve 4'ten istifadə eləyirəm. 2 hal burada. 2 hal burada. 2 hal burada. Bunlar beraber olar neye? 2 vur 2 vur 2, 8'e. Bunlar 8 ve 12 cəmləyərəm. Cəmi 20 hal cevabını alırım.
Aydın oldum Hamya. Bale. Dur, tekrarlanmasın diyeyim ben. Tekrarlanmasın. Bak 3-4-8'den. Ay sağ ol. Ha. Bel. 348 var. 438 var. 8 tekrarlanmasın diyeyim ben. Bakın 8 rəqəm tekrarlanmasın. Hamısı tekrarlanmasın demir ki. 8. Məllim, 8 rəqəmi, bak bu ədəd 348'dir. Burada deyir 388 olmasın deyir. Neçə hal da deyir yaza bilərsən ki 8 yalnız bir dəfə istifadə olunsun. Ədədin içində tekrarlanmasın. Bəli, ədədin içində 2 dəfə olmasın. Ədədin. Beşinci sualımız. 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə edərək neçə 4 rəqəmlə də düzəltmək olar? Çox sadə. 1, 2, 3, 4. 0 yoxdur ki, 2 kəf eləyək. 0 yox. 0 olan da bizi incidir. Bir dənə 0 olmayan da çox rahat olur. 0'ı görəndə mən həqiqətən özüm hesablaşıram ki, bu 0'ı kim gətirib salıb bura. Sadəcə nümunədə mən göstərməliyəm ki, suallarda qarşınıza çıxanda deməyək ki, biz bunu görməmişik. Bu nümunəni biz görməmişik. 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə edin. Neçə tane rəqəmdir? 1, 2, 3, 4, 5 tane deyilir. Neçə 4 rəqəmlə də düzəltmək olar? 5 hal burada, 5 hal burada, 5 burada, 5 burada. Hamısını vururuz birbirine. 25, 125, 625 tane deməli ədəd düzəltmək olar. En güzeli budur bak. Belə düşer inşallah. Sonra altınızı hiç bunu soruşmayın. Çünkü bunu artık yukarıdakiler başa düşmüşsünüz. Bunu 100% başa düşmüşsünüz. Altıncı sualımız. 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə edərək neçə 3 rəqəmli cüt ədəd düzəltmək olar? Hə, bax yenə də cüt ədəd deyir. Cüt ədəd düzəlmək üçün burada nə var? 2 var, bir də 4 var. 2 var, 4 var. Deməli 2 halım olacaq mənim burada. Sonu sonu 2 ilə bitən bir də sonu 4 ilə bitən. Gəlirəm bura və 0 yoxdursa yenə rahat bir şəkildə yaza bilərəm. Baxın 2 və 4 ilə bitirsə neçə haldır bu? 2 və 4 ilə bitirsə bu neçə haldır? 2 hal. 1, 2, 3, 4, 5. Təkrarlanmayan sözü işlətmir, çıxır. Deməli 2-ni 4-ü burada da yaza bilərəm. Burada da yaza bilərəm. Fərqi yox. 1, 2, 3, 4, 5 tane. 5 tane burada yaza bilərəm. 5 tane burada yaza bilərəm. Amma sonda yalnız niyə 2 tane hal götürə bilərəm? Çünki cüt dediyi üçün. 2 və 4-ü götürə bilərəm. Bu da eləyir. 5 vur 5. 25, 2'ye de vuranda edir cevabım 50 hal. Aydınlı mı? Elgin ki, aydındır ki, heç kim nəsə sonra çıxmır. Hə, bax bu qəşəkdir. Bu elə bizim axtardığımız tipdir. Düşüb bura. 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə edir. Neçə rəqəmləri təkrarlanmayan 3 rəqəmlə də düzəltmək olar? 3 rəqəmli deyil, düzdür mü? Baxın, burada neçə hal var? 1, 2, 3, 4, 5 hal. Bizim bu 5 halımız, bak 5'inden biri burada olabilirdi. 5 haldan biri burada. Bak tutar ki burada 1 yazmışam. Rəqəmlər təkrarlanmasın deyirsə, yerdə neçəsi qalır? Qalır 4'ü. 4 hal burada. Bak biri burada istifadə eləmişəm. Bak ki, ikini də burada istifadə eləmişəm. Mən neçə halım gedib? İki halım gedib daha düzdür mü? Bir və ikim gedib. Təkrarlanmasın deyib. Burada neçəsi qalıb? Üç hal. Bak, üçü de yazdım bura. Beş vur dört. 20 vur üç. Bu da eləyir 60 hal. Bak bu sual üçün doğru cavab. Aydındır mı? Yəqin ki aydındır. İndi 8-ci sualda deyir ki, 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə edərək neçə rəqəmləri müxtəlif olan 3 rəqəmli ədəd düzəltmək olar? Rəqəmləri müxtəlif 3 rəqəmli. Burada mən tək ədəd demək istəmişdim. Nəzərdə tutmuşdum sualda. Yəni bunu bura yazım. Tək sözün yazım bura. Neçə tək ədəd müxtəlif olan 3 rəqəmli. Çünki bunu bu sualı yuxarıda gördük artıq. Bizə bunu ehtiyac yoxdur burada. Deməli, tək olması üçün sonu 1, 3, 5, 7 və 9 ilə bitməsi bizə kifayət. Deməli, 1, 1, 3, 5. Düzdür mü? Neçə haldır? 3 hal. 3 hal var ki,
Burada yazıyorum. Bak, bir hal, iki hal, üç hal. Ve rakamları üç tane dediysin. Bunları yine üç tane yazdım. Neye göre üç hal götürdüm? Bak, yine bile fikrimi aydın diyeyim. Çünkü bir, iki, üç, dört, beşincisinde bir, üç ve beş yalnız tek adet olması için bize bu lazım. Ve tutak ki burada birinci bir halı götürürüm. Bir halında ele bak, bu olarak bir yazılır. Çünkü bir halda ele bir. Biri götürende bu bir hal demek. Yani yerde neçesi kalır? Biri buraya yazsam 2, 3, 4, 5 kalır. 2 yok. 0, 2, 3, 4 veya da 5 düz değil. 4 halım kalır. Bak, dördünden birini buraya yazsam. Taş biri yazdım buraya, gitti. İkini de yazdım buraya, bak bu da gitti. Yerde neçe hal kaldı? 3 hal kaldı. 4 vur 3 beraberdi 12. Bak, 12 hal burada. Sonra buraya yazdım 3 hal. 3 yol üzülsem 3. Rakam olarak 3. Bu neçe haldı? Bir hal demektir. Yalnızca 3'ün buraya yazılması bir hal. 3'ü buradan sildim. Yerde neçesi kalır buraya yazılan? 1, 2, 3, 4 tanesi yine kalır. Tutak ki burada yazdım 2'yi. 2'si gittiyse yerde 3 tanesi kalır. Yine 3. Beraber yine 12. Sonra burada artık bir tane 5'i yazıram. 5'i yazıram burada. Burada bu da bir haldı. Yerde yine aynı kaydada 4 ve 3 kalır. Bu da 12. Ve bayağı dediğimiz gibi bunlar cemlenir. 57 ümumi olarak 36 hal bizim için. Bence bunlar 8 tane değil. Bence bunlar kifayetli ki bizim artık bu suallar karşımıza çıkanda çok rahat şekilde eleyecek. Var mı bu hisseden sual? Buyurun İlham. Var mı sual? İlham el kaldırdı, sonra desin saçıp çıktı yakın dersten. Ha. Ha, aslında müəllim düz deyirsiniz, düz deyirsiniz. O təkrarlanmayan da nəzərə tutmuşam. Mən burada qoyun onu da yazım. Çox sağ olun, yaxşı dediniz. Rəqəmlər istifadə edir neçə? Həmən rəqəmləri müxtəlif yazmışam bax müəllim. Rəqəmləri müxtəlif yazmışam bunu. Fikir verin, rəqəmləri müxtəlif. Bəli. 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 Problem yox. Biraz düzdür. Fikir qarışdırandır, açığın deyək. Amma rahat. Yəni belə deyim ki, qarşımıza çıxanda qorxmur. Sualdan qorxmur. Biz sualdan qorxduqca sual bizim üstümüzə gəlir. Sual bizdən qorxsun ki, bu gəlir ucu mənim, belə deyim, daha artıq mənim şansım yoxdur cavabını verməyə. Belə deyək. 10 dəfə, 20 dəfə, 50 dəfə işləyək bir sualı. Cavabı alana qədər. Nə qədər cavabı alana qədər almırıq, əl çəkməyək sualı. Bu iki hissədən sual yoxsa bir neçə dənə də belə deyim, nədən arxivləşdirmə məsələlərinə aid bir şeylər yazım. Və mən belə deyim, 5-ci günü biz dərsimizi keçərik. 5-ci günü dərsimizi keçərik. Niyə? Çünki bizim 5-ci gün həmişə dərs günümüz olsun ki, 3-cü gündə dərs alanda 5-ci gündə çatdırmaq olmur həqiqətən. Mən başa düşürəm hamını. İş, güc, plusda sual sayı çox olur. 5-ci gün biz say sistemlərini keçəcəyik. Say sistemləri sıfırdan sona qədər yəqin ki 90%-ını 5-ci gün çatdırarıq. Yerdə əgər nəsə qalarsa say sistemlərindən, ve üçüncü günün suallara bakmamıştan önce de diyebilirim, baktıktan sonra da diyebilirim. Bence say sistemlerinde o kadar da problemimiz olmaz. İnformatik mühendisliğinin sizin say sistemlerinde işte diye orada bir tekniği olmaz. Buyurun Nahmet.
İçin anlayışlar. Şimdi bak bu cümlerimi bitiririk. Bəli. İndi mən sizə adlilləşdirmən də deyirəm. Başqa nəsə qalıb müəllim yadınızda. Yox, ey müəllim işləyəsi. Onda müəllim bir dənə də olsa test qalmayasın. Yox, ondan narahat olma. Yo, dedim axı qeyd. Dedim 5-ci gün testimizi, dərsimizi keçək ki, 3-cü gündə qalmasın dərsimiz. 3-cü günü baxasıyıq. Müəllim, yox, narahat olmayın. Orada bir dənə də olsun sual qalmayasın. Bir dənə də olsun. Bütün hamısı işləməsin. Arxivləşdirmə çox sadədir. Bax, tutaq ki, belə bir şey yazır. Yazır ki, mətin buyurun, Elşən müəllim. Deməli, mətn 100 kilobayttır. Bu mətni ne? 20% arxivləşdirsək həcmi neçə olar? Bu ən sadəsidir. Baxın, mətn 100 kilobayt. 100 kilobaytımız arxivlərdə həmişə faiz, yəni tənasübə getdik. Başqa bir həll üsulunu ən rahat tənasüb. 100 kilobaytımız və yaxud da deyə bilər 20% arxivləşdirsək həcmi neçə bayt olar? Bayt yazaq bura. Bayt olar. 100 kilobayt 100%. 100 kilobayt 100%. Bir şey 20% arxivləşirsə, bəzən müəllimlər götürür yazır ki, bəs 20% nə qədərdir? Bu da olar, amma bu bizim özümüzü belə deyim, əlavə 30 saniyəmizin getməsidir. Əslində bunu belə də yazmaq olar, bunu belə də yazmaq. 100 kilobayt 100%-lı 80% isə x qədərdir. Baxın indi. Burada tapsaq x vurulsun 100 bərabərdir 100 vurulsun 20-yə. Burada 100-lər ixtisar gedər, x bərabər 20 kilobayt. Bu 20 kilobayt mənim 20%-imdir. Amma bu 20% deyir arxivləşib, yəni gedib, sıxışdırılıb, aradan çıxarılıb. 20 kilobayt gedibsə təzədən mən 100 vurulsun, çıxılsın 20 də yazmalıyam. Cavabı 80 tapmalıyam kilobaytdan. Amma burada birbaşa artıq bir şey 100%-dir. Onun artması da tutaq ki deyir ki, mətn 100 kilobaytdır. Bu mətni 20% artırsaq. O zaman 120-sini tapın. 20-sini tapın üstüne gəlib niyə biz özümüzə əziyyət veririk ki? Burada x vurulsun 100 bərabərdir. 100 vurulsun 80-ə. Burada ixtisar gedir x bərabərdir 80. İndi bu çox sadədir. Sadədir. Amma bizim bəzən elə arxivləşdirmədən bağlı elə uzun suallar qarşımıza çıxasın ki, hər dəfə biz iki yol gedəndə bir 10 saniyə 10 saniyə atanda bir də görəsiz yekunda bir dəqiqəmiz gedib. MİQ imtahanında da, sertifikasiya imtahanında da hər saniyə bizim üçün dəyərlidir. Nəinki dəqiqə, saniyə belə dəyərlidir bizim üçün. Çünki suallar adətən hesablanır. Məsəl üçün, deyək ki, bu əlifba məsələlərindən olan suala 10 saniyə vaxt verir müəllimə. Hesablanır, hamısı yazılır. Biz bir sualda 30 saniyə gediksə, bəs qabaqda deyir, Python-da, Uplogo-da, HTML-də ilişib qalarız. Baxın, bu bir sadə biri, deyək ki, bir sadə sual. İndi gələk bir digərinə baxaq. Nə yazaq? Yazaq ki, mətn 'karşı tərəfə elə indi xəttim biraz eybəcərdir, üzr hesab edin. Elə kodlaşdırılır ki, həcmi 25% artır. Modemin ötürmə sürəti 1 kilobit saniyə olarsa bit. Bu çox belə şey oldu. Balaca olacaq 128 yazdım. Yazaq ki, bak, yazaq 128 kilobayt.
Kilobayt informasyonu neçə saniyeye göndermek olar. Bakın böyle bir sual. Yazdım ki metin metnin diye de daha bile diyeyim. Sual düzgün tertip olunmadı cümleler sözde. Metnin karşı tarafa ötürülmesinden evvel ele kodlaştırdığı için hacmi 25% arttı. Madenin ötürme sürati 1 kilobit saniyedir. 128 kilobayt informasyon ise saniye gönderme olur. Metin bak göndermemişten evvelki informasyon hacmi 128 kilobayt. 128 kilobayt. Ama ben bak, evvelde şart koymuşum ki ele kodlaştırdığı için 25% artır. Göndermemişten kabak. Bu zaman ben tapmalıyam neyi? Bu 125%'ini. Bu 100% olar. 128 kilobayt bütün metnin hamısı. Ümumi ölçüdü, artmamış hissedi, tam hissedi. Bak böyle nezarda. Ve ben 25% tapıp bunun üzerine de gelebilirim. Bir de birbaşa 125 tapsam yine ben eyni cevabı alacağım. X beraberdi. 128 vurulsun 125 bölünsün 100'e. Burada 25'e diye ki İktisar geçse burada 5 kalar, burada 4 kalar. 128'i de 4'e bölende 57, 60'tır 32. 30 için de 5'e vuranda 50'ye neyse 160. Ne 160 kilobayt aldım abi. Artı 160 kilobaytı ben bilirim. 160 kilobayt neyse saniye gönderler. X saniye. Ama 1 kilobit 1 kilobit gönderler 1 saniye. Çünkü 1 kilobit saniye. Kilobayt'tan kilobite çevirelim veya da kilobitten kilobayt diyorum hansı rahat. Tabii ki bunu 8'de 1 yazınca özümüze ücret verince yazarım. 160 vurulsun. Byte'dan bir tekisinde 2 üstü 3'e vurulur. Yine x yukarı tekrar yazarım. 1 ile de bu da 1. X beraber de cevabımız olacak. 160 vurulsun 2 üstü 3. Burada da çok güman cevabını eter verecek. 5 vurulsun 2 üstü 8. Niye? 160'ı yazacaktı. 2 üstü 5 vurulsun 5. 32 vur 5 demekti bu. Sonra üstler toplanıp 2, 5 vurulsun 2 üstü 8 saniye. Var mı bundan bağlı sual? Arxivləşdirmə deyil. Ümumi olaraq bunlar hamısı bir-birinə oxşuyurlar. Mətn məsələlərinə oxşuyurlar. Onda səhv eləmirəmsə artıq kesə bilərik nəyə? Testlərə keçək. Yarım saatimiz qalıb. Yarım saatdə testlərə baxaq. Var əlavənizə sual varsa buyurun, yoxsa testlərə keçirəm. Bəli, İlahi, buyurun. Olar mənim. Baxaram, görüm tapsam atarım. PDF çoxlu ümumiyyətlə. Bu 1.3'te mənim kifayət qədər var bu suallardan. Surət məsələlər deyilən, bəli, olmalı idi. Xəyyam müəllimin testi olmalı idi. Gruplara atırdılar. Özündən də xahiş edirəm, atar, mənə göndərərəm. Siz de sağ olun. Mənim. Tamam, başlayalım o zaman biz test izahına. Var ya. Buyurun abi. Zahmet olmasa da grup atarsınız. Olsa diğer grupta da paylaşır da. Çok sağ ol. Evet. Maşallah olsun Hayyan Mellim'de belki tonlardan test var. Sağ olsun. İsteyen de hiç kim hakkınızı eylemeye gönderdi. Güzel insan. Demeli biz buradan ben bunu harita açmışım. Ha, burada. Nayık Bey'im göndermişsiniz. Ben hem sualları. Hemen çat bölmesini çekeyim. Ha. Tamam. Üç sefer müəllim atacağım sualları. Bəs digər müəllim. Bağlı. Yəqin gələn dəfə digər müəllimlər də
Koşlarlar. Yani ki belki de sual yoktu. Ona göre sual yoktu. Laptı. Ne çözüm belki. Kaç olmaz. Yani olmasın diyen de özüm için temir ama yani sizin için diyelim ki teçip anlaşılsın ders o cehette. Üçüncü sualdan başlayarak birinci. Bağlayayım. Grafik fail 256 renk sayılarına malik idi. Bak yazdım. P beraber 256. D beraber 8 bit. Yazdım. Bu grafik təsvirin renk sayılarının sayı 16 defa azaldılarsa. Renk sayıları neçədir? 256. Bunu 16 defa azaltmak ne demek? 256 bölünsün 16. Bu da o demek ki 208 bölünsün 204. Bu da o demek ki 16. Bu 16'sa D beraber olur 4 biter. Grafik təsvirin yaddaş tutumu necə dəyişir? Tutaq ki, bax, bizim piksellerimizin sayı x'dir. X vurulsun 8 bit. Ve burada da piksellerimizin sayı ne demişdik? Ölçü, belə deyək, dəyişə bilər. Hə, inşallah sizə vermərəm. Problem yoxdur. İnşallah kitab əldə edildiğinden sonra bütün suallara bakarsınız. Grupa atılır hamısı. Bundan evvelki dərsdə de fail testi daha olmuştu. Deməli, artıq piksel sayı dəyişmir. Yine x olarak kalır. Vurulsun neçəyə? 4 bitə bu dəfə. İndi 8'den bura keçib. Deməli, böyüklüğü kiçilib. Neçə dəfə kiçilib? Tapmaq üçün bölərəm. X-lər ixtisar gedər. Burada da bunlar ixtisar gedər. 2 dəfə nə olub? Azalıb. D variantı. Yəqin ki aydın oldu. Aydın olmasa zəhmət olmasa yani bu hissədə suala müdaxilə olmadan məsələn kimsə səsini açıb birbaşa deyə bilər ki, mən bunu başa düşmədim bir izah edin. Suala müdaxilə olun. Bu 3 getdi. Sonra neçə 6. Hə, səs failini demədi. Elə sualın üstündə izah edeyim. Səs faili dediyim kimi çox belə deyim sadə mövzudur. Ümumiyyətcə bir dənə onu bilək ki, biz iki cür səs verə bilirik bizə. Bir yüksək səsli, yüksək keyfiyyətli. Bir də aşağı keyfiyyətli səs faili olur. Aşağı keyfiyyətli. Əvvəlki suallarda, məsələn, 1, 2, 3 il bundan öncə sadəcə dedik ki, yüksək keyfiyyətli səs faili həcmini tapın. Biz bu zaman nə axtarmalıyıq? Yüksək keyfiyyətli olması üçün 16 bit və 44 kHz-dən kodlaşır. Bunu özümüz əzbərdən bilirdik. Amma bax artıq burada özü veribdir. İşimiz rahatdır. Suallarda da mən MIG'de de görmüşdüm bir ili. Artıq belə deyək ki, özü verir sualları. Sualların içində. Aşağı keyfiyyətli nə olur? Bu bitdi. 8 bit və 5,5 kHz. 8 bit və 5,5 kHz. Bir bunları əzbər bilməliyik. Hər ehtimala qarşı aşağı keyfiyyətli deyər, verməz nədirsə, nə qədərdirsə. Bu gördüklərimizin hamısını bir-birinə vurur. Baxın 16 biti vururuq 44 kHz-ə, vururuq neçə saniyə davam edirsə onu. Bir də diqqət etməyimiz lazım olan nədir burada? Mono səsdirsə, bunu hamımız bilirik. Əsasən də cavanlar, lap belə, cavan deyəndə biz də cavanıq, maşallah olsun, nə olur ki? Məsələn, 25'ten aşağı kateqoriya daha yaxşı bilir. Çünki bizim dövrümüzdə elə telefon alanda heç soruşmazdı ki, bunun stereodur yoxsa monodur. Amma artıq indi yeni nəsil gələndə soruşur ki, bunun belə deyək, səs ucaldanları stereodur yoxsa mono. Stereo nədir? Stereo həm yuxarıda kolon olur, səs ucaldan olur. Həm də aşağıda. Bəzən bu effekt verir, tutaq ki, maşın səsi. Formula 1 maşını. Baxırıq belə deyək, videolarını. Sanki aşağı kolonkadan gəliş səsi gedir və yuxarı kolonkadan çıxış uzaqlaşır. Qulağımıza canlı səs kimi gəlir. Bu stereodur. İki dənə səs ucaldanından, iki kanallı səsdən istifadə edir. Bu stereodur. Mono isə tək kanallı demək. Bax, burada heç bir kanaldan söz getmir deyə. Deməli, burada mono səsdən istifadə olunur. Mono. Amma desək ki, iki kanallı və yaxud da stereo,
Aldığımız cevabı mütləq ikiye vurmalıyız. Ve mütləq bak burada saniye ve bitə fikir vermeliyiz. Byte ise bitə çevirmeliyiz, dəqiqə ise saniyeye çevirmeliyiz. İndi burada ne cür olacak? Ve burada kilohertz de hertz çevirmeli. Yazaq. 16 bit. Vurulsun 44, vurulsun 1000. Ne cür ki bak bu bit olarak bize yazılmalıdır. 44 kilohertzimiz de bizim. Yaz eğer hertzden verirse değmiyor. Diskretleşme tezliği deyirlər buna. Diskretleşme tezliğini eğer hertzden verirse buna değmiyor. Ve kilohertzden verirse bu demek ki 44 vurulsun 1000 hertz. Buradan o neticeye çıkırız ki 1000 hertzimiz 1 kilohertz. Bunları vurduk birbirine ve neçə saniye devam edeyim? 20 saniye devam edeyim. Mono sesli vururuk 1'e göstermek için yazırım. Artık bitti. Deyir, ses 20 saniyeliktir, həcmi tap. Byte, bit, kilobyte, görürüm hamısını. Bunu elə belə yoxlamaq üçün bir kilobyte'a çevirir. Əksər vaxtı bu sualları kilobyte'dan verir. Bölürüm 213'e. Çünkü bitten kilobyte hareketinde 213'e bölürüm. 16'ını yazabilirim 204. 44'ü yazabilirim mi ki 11 vurulsun 2 üstü 2. 11 vurulsun 4. Mini yazabilirim mi ki 125 vurulsun 2 üstü 3. Yani 8. 20'ni de yazabilirim mi ki 5 vurulsun 2 üstü 2 ve 1 yazmıyorum. Bölünsün 2 üstü 13. 2 üstü 4. 2 üstü 6. 2 üstü neyse bu? 9. 2 üstü 11. 2 üstü 11 eleyen de bu neyse kalır? Burada kalır 4. Cevabım olur. 4, 11 vurulsun 125 kilobayt. Bak böyle bir kesirden ümumiyyətcə cevabım olmadığı için gəlin bunu kesitək. Rahat bir çox hansını görürüm. Byte var. Kilobayt 2 tane de byte 2 tane. İndi kilobayttan byte'a keçəndə nə iş görürüz? Vururuq neçəyə? 2 üstü 10'a. Nə qalır burada? Qalır nə? 8'dən 4'dən daha doğrusu bu 2 üstü 10 ixtisar gedir. Burada qalır 2 üstü 8. 208 yani 256 11 vurulsun 125 vurulsun 256. Ben kalkülatordan istifade edeceğim çünkü hem imtihanda da olsun ben kalkülatordan istifade etmeye koyasılar hem de burada çok vaktimiz gitmesin. Olsun da kifayet kadar az vaktimiz var. Demek ne yazırız? 11 vurak 125 vurak 256'ya. Bu ne oldu bes? 352 min. 352 min. Var mı hele cevabımız? Böyle cevabımız yok. Byte de yoktu. Bəli. Bəli. Almışsın cevabı. Ne çaldınız? Hansı var ya cevap mı? D variantı. Bunu ikiye vuranda da bizim aldım. Bu harda sonunda bir tane ikini itirmişim ben ortalarda. 4, 6, 9, 10. Ha bir tane bakalım. Ben hardasa ikiye bölmede bir tane ikini itirmişim onda uzun hesaptan gittiğim. Tez yazım yeniden. 44 vurulsun 1000. Vurulsun 16. Vurulsun 20. Bölünsün 2 üstü 3'e böldük. Demeli burada 1, burada 2 kalır. 40 vur 44. Ha. Ver. 170 tane de 0 oradan gelecek. 2'nin yanından gelecek bura. 4'te 16, 17, 176 mi? D var ya. Ben orada 2'nin hansınsa bitirmişim. Buyurun da Arkman. Yok ben kilobayta kesmiştim ben. Kilobayttan haradasa bir tane 2'nin birini itirdim ben ortada ona göre. Esas mesele oldu ki budur. Helli yolu budur. Geldik burada ne sen sual? Ne geliyorum? 9, 10. sual.
Burada rahat. Hamısı kilobayt. Böyle bir başa aldığımız cevabı kilobayta kesesi için. Bir 16 saniyeli 2 kanallı. Bak yazdım. 16 saniye. 2 kanallı vurulsun 2. Ses faydalı 44 kHz. 44 vurulsun 1000. Maliktir. Eğer bu fayda 16 bitlik ses kartından vurulsun 16 bit. Burada oldu ne ses kartı ise yazılmış onun hacmi neyse kilobayt. Kilobayt'a çevirirse 2 üstü 13'e bitten kesende bölür. Şimdi burada 2 üstü 4 vurulsun 2. 44'ü yazıram 4 yani 2 üstü 2 vurulsun 11 vurulsun 1000 vurulsun 2 üstü 4 yeniden. Bu da 2 üstü 13. Demel cüreh burada ne var? 2 üstü 4, 2 üstü 5, 2 üstü 7, 2 üstü danete 11. Burada ikisar gider, 2 üstü 2 kalar. Burada kalar 4. Burada kalar 1, burada da kalar 250. Şimdi 25'i de 11'e vurur, yanına bir sıfır atar. 5, 2, 5, 2. 5, 7, 2, bir tane de 0 oradan geldi. 2750 kilobayt Y var ya. Başa düşüldü mü? Beşen Mendim buyurun el kaldırsın. Beşen Mendim nasıl sözünüz var? Buyurun hanımefendi. Değil mi? 250. Rahat olsun diye sıfır yazmadım. En ahırda sıfır yazdım. Fikir verin. Burada 200, 250 en ahırda sıfır. Beşen Bey'im nasıl sözünüz var? Benim bayağıdan 6 defa el kaldırmışsınız. Hemşe soruşuram hiç dillenmiş. Ondan sonra el kaldırsanız da soruşmuyor. Demeli. Ne oldu burada? Ona baktın gitti 25'e. On iki. Yakışmıyor. Raster grafik tasvirin çevrilmesinde iki ameliyat icra edilmiştir. Renk palitrası CMYK'dan RGB renk palitraya değiştirilir. Demek P beraber 232, D beraber 32 bit. RGB'ye değiştirilir diye. P olup neyse 224, D olup 24 bit. Aha. Tasvirde olan piksellerin ulanılmış sayısı 8 defa artırılır. Bu piksel ameliyatlardan sonra tasvirin informasyon hacmi necə dəyişir? Yani bu sualın qoyuluşunda biraz belə deyim, diqqətsizlik var əslində. Bu ne demək istəyir? Deyir ki, burada olan zaman, P32 olan zaman piksellerin sayı x olur. Bak ki, ikisini eyni vaxtda eyni bir cümlənin içində versək daha güzel olardı. Tasvirde olan bu P'yi 224'e keçən zaman 8 dəfə artırır. X'i 8 defa artırır. Demeli, evvelden 32 vurulsun X idi. Ümumi həcmimiz. Düzdür mü? İndi artık oldu 24 vurulsun 8X oldu. İndi deyir ki, informasiya həcminizi dəyişir. Baxın, evvel 32 vurulsun X idi. İndi 24 vurulsun 8X idi. Təbii ki, baxan kimi görürüm artıb. Ama ne kadar artıb? Böyük kiçiyə bölərəm. 24 vurulsun 8X'e. Bölünsün 32X'e. X'ler ixtisar getdi. Burada 1, burada 4. 4'ten de 24 ixtisar getdi. Deməli 6 dəfə artar. A variantı. Aydın müəllim. Bəli, görürük ki, müəllim, əvvəl kiçik olub, artıq bu çox böyük rəqəmdir da. Deməli, bunun həcmi artıb.
Bəli, artı bölü 2-yə bölünür. Nə qədər artıqsa onu tapırıq. Və yaxud da görürük ki, burada 32x-dir məsəl üçün. Burada görürük ki, 8x olubdur. Bu artıq kiçilib, düzdürmü? Yenə bölü 2-yə bölüb nə qədər kiçildiyini tapırıq. Siz de sağ olun. 14 dedi ha. Tamam. 14 ha bu. Her bir sayfası 2 kilobayt olan 40 sayfalı kitap Arxivator vasitəsilə 20% sıxıldıqda Elşən müəllim, açıb nəsə deyirsiniz, fikrimi dağıdırsınız vallahi. O nəsə deyirsinizsə deyin. Allah. Hər bir səhifəsi 2 kilobayt olan 40 səhifəlik kitab Arxivator vasitəsilə 20% sıxıldıqda sıxılmış faylın neçə səhifəyə malik olmasını hesablayın. Hər bir səhifəsi 2 kilobayt. 40 səhifə deməli. 40 da vururuq 2-yə. Eləyir neçə? 80 kilobayt. Bəli. Müəllim, elə mən 15 dəfə siz əl qaldırdınız, mən soruşdum. Bəs dillənin daha. Yaxşı müəllim. 8, 9, 15. Yaxşı. Bir an bunu izah edeyim. Bildim, bildim, bildim. 40 vurulsun 2, ümumi həcmimiz 80 kilobayt. Arxivator vasitəsilə 20% sıxıldıqda sıxılmış faylın neçə səhifəyə malik olmasını mən fikrimə baxırım. Bayaqdan oxuyuram bunu. Ümumiyyətlə yadımızda saxlayırıq ki, bizim sıxlaşdıranda da, həcmi artanda da, azalanda da dəyişməyən belə deyim, dəyərlərimiz var. Bax bu kimi suallarda. Bir nədir dəyişməyən? Səhifə sayı. İki nədir? Simvol sayı. Üç nədir? Bəzən deyir səhifə nömrələri. Səhifə nömrələri sayı. İndi müəllim, baxın. Bizim həcmimiz 80 kilobayt. Bu sıxlaşdırılanda bunun nəyi dəyişir? Bunun həcmi dəyişir. Səhifədəki simvol sayı, səhifə sayı heç vaxt dəyişmir. Səhifə nömrəsi sayı heç vaxt dəyişmir. Əvvəl nə qədər idi? 40 səhifə. Yenə 40 səhifə olaraq qalacaq. Aydındır mı? Xeyr, xeyr, hesablama gərək yox. Gərək yoxdur hesablamalı. Səkizinci sualda deyir ki, high color palitrası ilə hazırlanan high color da nə qədərdir? P bərabər küsdü 16. D bərabər 16 bit. Grafik təsvir təhlükəsiz rənglər palitrasına çevrildikdə təhlükəsiz rənglər nə qədərdir? Küsdü 8. D bərabər 8 bit. Həcmi 560 bit azaldı. Grafik təsvirin ilkin həcmi nə qədər idi? Ümumi olaraq biz bilirik ki, piksel sayı dəyişmir. Yəni biz birinci buradan piksel sayını taparıq, sonra birinci faylın həcmini taparıq. Bu piksel sayı x-dir. 16 birinciyə görə, bax buna görə 16x, bu da 8x. Deyir ki, təhlükəsiz rənglər palitrasını keçəndə, bax buradan bura keçəndə 560 bit azalıb. Yəni mən bunun üzərinə 560 biti gəlsəm, Və 8 bitləndir, 16 bitləndir. Bunu da bitlə verdiyi üçün dəyişmir. Amma burada bayt deseydi, mütləq bunlara görə bayta keçməli idi. Bərabər yaza bilərəm. 8x bərabər 560, x bərabər 70. Deməli, mənim piksel sayım nə qədər imiş? 70. Nəyi soruşur? Grafik faylın ilkin həcmi nə qədər idi? İlkin həcmi bilmək üçün ilkin nədə olur? High color olub. Olub 16 vurulsun 70.
beraber. Deməli, sıfırı en sonda yazasıyı. 7 defa 6'ın 42'yi. 7 defa 1'in 7'yi. Nedir? Həcmi. Hə, biz bunu bitten tapırıq. Da. Bitten cevabımız deyilsin düzgəmir. Yani ki, bayta çevirmeliyiz. Yine burada 140 bayta görürüm. 16 bitirde 2 bayt yazarım. 2 vurulsun 70. Beraber 140 bayt D variantı. 9. sualda deyici. 2 kanallı 16 saniyelik. Yani 2 vurulsun 16. Ses faili 44 kHz. 44 vurulsun 1000. Tezliğe maliktir. Bu faili 8 bitlik ses kartından istifade ederek yazılmıştır. Vurulsun 8 bit. Onun hacmini hesaplayın. Burada en çok görürüm ki cevaplar kilobaytla verilir. Ona göre birinci kilobaytla hesaplayın. Bölünsün 2 üstü 13'e. Beraber. Burada bu ixtisar yerine burada 2 üstü 10 kalır. 2 üstü 1, 2 üstü bu da neçe? 4. Sesler bağlayacak zahmet olmasın. 2 üstü 5. Bu da ixtisar yerine burada kalır 32. Burada təzən 4'e bölünür. Burada kalır 8, burada kalır 11. Bu da ixtisar gider. 125 kalır burada, burada kalır 1. Cevabım olar 125 vurulsun 11. 125'i de 11'e vura. 5, 2, 1. Sesler bağlayacak zahmet olmasa. 5, 7, 3, 1. 1375 kilobayt. Bu da olur bizim Y variantımız. Etti indi. Müəllim dedi 15. suala da bak. 15. suala da bakıp bununla bu günlük hər şeyi yekunlaşdıraq. Fail 25% arxivləşdirildikdən sonra həcmi 6 MB oldu. Arxivləşdirilmədən əvvəl failin həcmi nə qədər idi? Baxın, 25% arxivləşdirilirsə neçə faiz qalmış demək? 75% qalmış demək. 75% 6 MB-dırsa, bəs 100% neçə megabayt? X megabayt. X bərabərdir 100 vurulsun 6 bölünsün 75-ə. 25-ə ixtisar gedər burada 3, burada 4, burada 1, burada 2, burada gəlir 8 B variantı. Lap tez oldu bu sual. Gəlin bir dənə də suala baxaq. 2 dəqiqəmiz var hələ. Darıq mənim, biz axırıncı hansına baxdıq? Burada. Yadınızda qalmadı. Geriyə qayıtmalı. Neçə müəllim? 25-ə? 41-ə? Bir 41-ə baxaq. Narıq mənim, o da sizə əziyyət. Gələn dəfə bu ardıcıllığı yenə yadınızda saxlayarsınız. Biz harada qalmışdıqsa, hardan gediriksə. Hayır. Reyi çox cəmi mən bilən 25'e bak. 1, 3, 6, 9, 10, 25'e baktık mənim. Qalanlar hamısı durur. Da. 41 var idi sualların içində görə. Ya 41 dedi. Buradan biri deyir. Bir 280 kilobit saniye süratle işleyen rabite kanalı vasıtasıyla her hansı məlumat 20 saniyeye müddətli ötürülür. Bu ne demek? 280 kilobit saniye bir saniyede 280 kilobit ötürülür. 20 saniye müddətli ötürülürsə, deməli həcmimiz nə qədərdir? X. X bərabər nəyə? 560 kilobit saniye. 560, 5600 daha doğrusu 2 tane sıfır var. Deməli, həcmimiz 5600 kilobit saniyədir. Sürəti 2 dəfə artırsaq, 280 2 dəfə artırsaq edir 560 kilobit. Bu 1 saniyədədir, sürət bu. Və göndərilən informasiyanın həcmini 2 dəfə azaltsaq, bunu 2 dəfə azaltsaq nə qədər edir? Bəs 2800 kilobit. Verilmiş informasiya isə saniyə ötürmək olar, x saniyə ötürmək olar. X bərabərdir 2800 bölünsün 560. Burada bir ixtisar, burada bir ixtisar. Burada 28'e bölmə var. Burada qalar 10, burada qalar 2.
Burada da ihtisar var. Olar 5 saniye. D varyantı. Olabilir Meryem. Cevapta da sevk edebilir. Meryem, çok demeyeyim. Her bölmede bir 3-4 tane var. O da önce düzelikti. Bölüştürüp onu aramızda işlemiş Meryemlerden. Yok Meryem. Bu yakın günlerde yeni cevap kartı gelir. Narahat olun. Artık yeniden tekrardan hamısı işlendi. Bir de son. Hamısı yani sıfırdan işlendi son hamısı.